Aleyküm selam ve rahmetullah. Demeli burada kardeşler Samir deyilen birisi vardı soruşurlar. Yani bu adamın əqidəsi, mənhəci necədir, salamatdır mı, məsləhətdir mi? Cevab budur ki, xeyr, məsləhət deyil və bu adam salamat əqidəli, mənhəcli adam deyil. Bu adam İxvan əqidəsində, mənhəcində olan hizbinin birisidir. Bir müddət bunu gizlətsə də son zamanlar yəni bu hizbi dəvətini açıq aşkar aparır və bu adamın yəni bunun hizbi olmasında şək də yoxdur və bunu isbatləməyə ehtiyac da yoxdur. Çünki bu adamın yazdığı məqalələri, özü yazıları bu adamın sələflərə, sələfi dəvətə, sələfi alimlərə qarşı olan və əqidəsində, mənhəcində, ixvanlıq üzərində olan bir hizbi olduğunu isbatləməyə kifayət edir.
Aleyküm selam ve rahmetullah. Demeli burada kardeşler Samir deyilen birisi vardı soruşurlar. Yani bu adamın əqidəsi, mənhəci necədir, salamatdır mı, məsləhətdir mi? Cevab budur ki, xeyr, məsləhət deyil və bu adam salamat əqidəli, mənhəcli adam deyil. Bu adam İxvan əqidəsində, mənhəcində olan hizbinin birisidir. Bir müddət bunu gizlətsə də son zamanlar yəni bu hizbi dəvətini açıq-aşkar aparır və bu adamın yəni bunun hizbi olmasında şəkdə yoxdur və bunu isbat eləməyə ehtiyac da yoxdur. Çünki bu adamın yazdığı məqalələri, özü yazıları bu adamın sələflərə, sələfi dəvətə, sələfi alimlərə qarşı olan və əqidəsində, mənhəzində, ixvanlıq üzərində olan bir hizbi olduğunu isbat eləməyə kifayət edir.